Azərbaycanda ən çox spirtli içki içən 10 rayon hansılardır? Hansı bölgəmiz içki üzrə rekord qırıb? Azərbaycan dünyəvi dövlətdir. İslam dininə etiqad edənlərin sayı çoxdur. Ölkə əhalisinin 93,4% müsəlmandır. Bu il Amerika tərəfindən ən dinsiz ölkələrin siyahısı hazırlanıb. Qəribəsi odur ki, Azərbaycan həmin siyahıda 5-ci yerdə yerləşib. Bu göstərici ölkəmizdə spirtli içki qəbulunun çox yüksək olduğunu göstərir. Yerin Qulağı kanalı Azərbaycanda ən çox spirtli içki qəbul edən 10 rayonu təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Azərbaycanda spirtli içkilərə münasibət həmişə maraqlı olub. Bəzən eşidirik ki, bəzi bölgələrdə insanlar içkiyə daha çox meyillidir. Bəzi yerlərdə isə tamamilə uzaq dururlar. Bəs görəsən ölkəmizin hansı rayonlarında spirtli içki qəbulu daha çoxdur? Bugünkü videomuzda sizə Azərbaycanda ən çox spirtli içki qəbul edilən 10 rayonu təqdim edəcək. Hər rayon haqqında həm içki ilə bağlı statistik məlumatlar, həm də maraqlı faktları paylaşacağıq. Spirtli içki qəbulu ilə bağlı müxtəlif araşdırmalar, şərab zavodlarından alınan nəticələrə əsasən budur ən çox içki qəbul edilən 10 rayonumuz. 10-cu yerdə Qəbələ rayonu gəlir. Qəbələ Azərbaycanın qədim bölgələrindən biridir. Qəbələ həm turizm mərkəzi, həm də tarixi məkan kimi məşhurdur. Burada turist axını çox olduğundan restoran və otellərdə spirtli içki istehlakı da digərlərinə nisbətən yüksəkdir. Əhalisi 110 min nəfərdən çoxdur. Rayonun tərkibinə bir şəhər, 3 qəsəbə və 62 kənd daxildir. Qəbələnin kəndlərində daha çox təbii şərab və araq hazırlanır. Rayon həm də fındıq və təbii məhsulları ilə məşhurdur. Məlumata görə bu rayonun ərazisi əvvəllər dəniz olub. 9-cu yer Gədəbəy rayonu. Gədəbəy qədim tarixə malikdir. Dağ kəndləri və təbiəti ilə seçilir. Burada ev şərabçılığı geniş yayılıb. Gədəbəylər arasında qonaqpərvərlik ön plandadır və qonaqlıq masasında spirtli içki tez-tez görünür. Yerli üzüm sortları və evdə hazırlanmış araqlar məşhurdur. Azərbaycanda ilk su elektrik stansiyası bu rayonda tikilib. Təsərrüfatı əsasən kənd təsərrüfatına ibarətdir. Gədəbəy ərazisində qədim türk tayfaları yaşayıb. Kət və bək sözlərindən yaranan coğrafi adlar Orta Asiya türk dövlətlərində də var. 8-ci yerdə Şəmkir rayonu gəlir. Şəmkir Azərbaycanda şərabçılığın əsas mərkəzlərindən biridir. Rayonun üzüm bağları çox genişdir və Sovet dövründən bu yana şərab istehsalı ənənəsi qorunur. Burada xüsusilə qırmızı şərablar məşhurdur. Spirtli içkinin yüksək qəbulu həm kənd yerlərində, həm də şəhərdə müşahidə olunur. Rayonda bir şəhər, 7 şəhər tipli qəsəbə və 60 kənd var. Əhalisi 220 min nəfərdən yuxarıdır. Əsasən üzümçülük rayonudur. İqtisadiyyatında heyvandarlıq, quşçuluq və baramaçılıq da mühüm yer tutur. 7-ci yer Lənkəran. Lənkəran subtropik iqlimə malikdir. Sitrus bağları, çay plantasiyaları ilə məşhurdur. Amma eyni zamanda spirtli içki istifadəsi də çoxdur. Burada xüsusilə araq və eşq şərabları hazır yayılıb. Çay süfrəsi ilə yanaşı qonaqlıqlarda spirtli içki mədəniyyətdə formalaşıb. Bakı Şərab ASC-dən bildirilib ki, Respublikanın bütün bölgələrindən sifarişlər olunsa da, ilk sırada Qusar və Lənkəran gəlir. Bizim məhsullara sifariş daha çox paytaxt ərazisi və şimal rayonlarından olur. Konkret desək, ən çox Qusar və Lənkərandan sifarişlər edilir. Şəmkirdən, Gəncədən də sifarişlərimiz az deyil, deyə şirkətdən bildirilib. 6-cı yerdə Qusar rayonu gəlir. Qusar Azərbaycanın şimalında yerləşir və ləzgilərin çox yaşadığı rayondur. Qonaqpərvərlik ənənəsinə görə qonaqlıq masalarında tez-tez spirtli içkilərə rast gəlmək olar. Ən çox araq və şərab istehsal olunur. Qusar həm də dağ kurortları ilə tanınır və turistlərin gəlişi də bu istehlakı artırır. Əhalinin ümumi sayı 100 min nəfərdən yuxarıdır. 92 kəndi var. Bakı şəhərində məsafəsi 180 kilometrdir. 5-ci yer Xaçmaz rayonu. Xaçmaz həm kənd təsərrüfatı, həm də dəniz kənarı istirahət məkanları ilə məşhurdur. Burada spirtli içki istehlakı əsasən şənliklərdə və məclislərdə ön plana çıxır. Rayonun bəzi kəndlərində evdə şərab hazırlamaq ənənəsi çox genişdir. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov bildirib ki, hansı bölgəmizdə daha çox spirtli içki istehlak olunduğuna dair onlarda dəqiq rəqəmlər olmasa da, bəzi məlumatlara malikdirlər. Bizdə olan məlumatlara görə ölkədə ən çox şərab istehlak olunan rayonlar Quba və Xaçmazdır. Azərbaycanda şərabı ən çox Quba və Xaçmazda istehsal edilir.
Dördüncü yerdə Quba rayonu gəlir. Quba həm meyvələri, həm də şərabçılıq ənənələri ilə tanınır. Burada alma bağlarının məhsulu ilə hazırlanan içkilər məşhurdur. Qubada toy və şənliklərdə içki istifadəsi geniş yayılıb. Rayon həmçinin qonaqpərvərlik mədəniyyəti və ilə seçildiyindən içki qəbulu yüksəkdir. Ölkənin ən iri şərab istehsalçılarından olan Ağsuda yerləşən Azqranata marketinq meneceri deyib ki, spirtli içki sifarişi daha çox şimal bölgələrindən gəlir. Şimal rayonlarımızdan sifarişlər daha çoxdur. Konkret açıqlamaq lazımdırsa, Quba ilk sırada gəlir. Üçüncü yer Ağstafa rayonu. Ağstafa Qazax bölgəsinə daxildir və bu regionda spirtli içki istehlakı ənənəvi olaraq yüksək olub. Burada həm üzüm bağlarından hazırlanan şərab, həm də araq geniş yayılıb. Qonşu ölkələrlə sərhəd yaxınlığı da içki mədəniyyətinə təsir edib. Əhalisi 90 min nəfərdən yuxarıdır. Rayonda bir şəhər, 9 qəsəbə, Vurğun, Poylu, Şəkərli, Ceyrançöl, Saloğlu, Soyuqbulaq, Soyuqbulaqlar, Həzaslanov, Qarayazı və 29 kənd var. İqlimi sərt, qışı və isti yay ilə xarakterizə olunur. Rayonun Tuğay meşələri bir neçə zonadan ibarətdir. İkinci yerdə Qazax rayonu gəlir. Qazax bölgəsi qədim tarixi ilə yanaşı həm də içki mədəniyyəti ilə tanınır. Burada qonaqpərvərlik zamanı spirtli içki mütləq süfrəyə qoyulur. Rayon həm ev şərabçılığı, həm də mağazada satışları ilə ölkənin ön sıralarındadır. Qazaxın toy və məclisləri içkisiz təsəvvür edilmir. Qədim türk dilindən tərcümədə Qazax sözü azad, ayrılmış insanlar, cəsur, azadlığı sevən insanlar, qoçaq əsgərlər kimi tərcümə olunur. Kənd təsərrüfatı rayonudur. Rayonun iqtisadiyyatına üzümçülük, tərəvəzçilik, taxılçılıq, heyvandarlıq aparıcı rol oynayır. Və birinci yer, Azərbaycanın ən çox spirtli içki qəbul edilən rayonu Tovuz. Siyahımızın birinci pilləsində Tovuz rayonu qərarlaşır. Tovuz Azərbaycanın ən məşhur şərabçılıq mərkəzidir. Burada böyük üzüm plantasiyaları var və Tovuz şərabları brendi ölkə daxilində və xaricdə tanınır. Rayon əhalisinin gündəlik həyatında və məclislərində spirtli içki geniş yer tutur. Buna görə də Tovuz Azərbaycanda ən çox spirtli içki qəbul edilən rayon kimi tanınır. Əhalisi 180 min nəfərə yaxındır. Tau, Ok, Uz qədim Hun türkçəsindən tərcümədə dağ tayfaları mənasını verir. İkinci məna Tau Ust, qala Hun türkçəsindən tərcümədə dağ üstündə yerləşən qala mənasını verir. Beləliklə, Azərbaycanda spirtli içki ən çox qəbul edilən rayonlar əsasən üzümçülük və qonaqpərvərlik ənənələri güclü olan bölgələrdir. Tovuz, Qazax, Quba kimi rayonlarımız bu siyahılarda öndədir. Bəs sizcə hansı rayonda içki mədəniyyəti daha güclüdür? Rəylərdə yazın, müzakirə edin. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.